Hörmətli tamaşaçılar, bu dəqiqələrdə Nazirlər Kabineti yanında operativ qərargahın növbəti mətbuat konferansı keçirilir. Əməkdaşımız İslam Əşrəfov da konferansda iştirak edir. İndi ən son məlumatları almaq üçün İslam'a bağlanırıq. Buyur İslam, söz səndədir. Salam Günel, sizi salamlayırıq, tamaşaçılarımızı salamlayırıq. Bəli, qeyd etdiyiniz kimi biz hazırda Nazirlər Kabineti yanında operativ qərargahın mətbuat konferansında iştirak edirik. Bugünkü mətbuat konferansı Ekologiya və Təbii Sərvətlər Nazirliyinin viruslu dönemdə fəaliyyətinə həsr olunub. Hazırda konferansda Ekologiya və Təbii Sərvətlər Naziri Muxtar Babayev və iki xidmət rəisi iştirak edir. Burada bir sıra açıqlamalar verildi. O cümlədən viruslu dönemdə Ekologiya və Təbii Sərvətlərinin Nazirliyinin işi nelerden ibaret olduğuna aydınlıklar getirildi ve bildirildi ki, bu viruslu dönemde esas mesele koronavirus pandemiyası zamanı tehlikeli tullantıların məhv edilməsiydi ve bu işte Qida Təhlükəsizliyi Agentliyi ve Ekoloji ve Təbii Sərvətlər Nazirliyinə həvalə edilmişdi. Qeyd edim ki, Nazirlik tərəfindən həmin tibbi tullantılar 4 kateqoriyaya bölünüb və C və D kateqoriyalı tibbi tullantılar ən təhlükəli tibbi tullantılar kateqoriyasına şamil edilib və ümumilikdə 50 tibb müəssisəsindən 2200 kub metrdən çox zərərli tibbi tullantı toplanıb və poligonlara aparılıbdır. Həmin tibbi tullantılar 800-1200 dərəcədə istilikdə məhv edilib. Daha sonra burada açıqlama verildi ki, həmin tibbi tullantılar xüsusi bölgələr müəyyən edilib ki, həmin bölgələr aparılıb. Məsələn, Abşeron, Lənkəran, Şəmkir və Qubada həmin tullantıların məhv edilməsi prosesi həyata keçirilibdir. Təkcə yəni iş tullantıların məhv edilməsindən bitmir və eyni zamanda onun külünün utilizasiyası da həyata keçirilib ki, bütün risklər minimuma endirilsin. Daha sonra burada bir sıra məsələlərə toxunuldu. Bildirildi ki, yəni tibbi tullantıların utilizasiyasında özel şirkətlər də nazirliyə yaxından köməklik edib. Nazirlik həmçinin pandemiya dövründə ekoloji təmizlikdən də danışdı. Bildirildi ki, ümumiyyətlə havanın çirklənməsi virusun yəni yayıldığı təxminən 2 aya yaxındakı havadan çirklənməsi nisbətən azalıbdır. Bunun da əsas səbəbi xidmət və yaşayış obyektlərinin fəaliyyətinin dayandırılması, o cümlədən nəqliyyat vasitələrinin insanlar daha çox istifadə etməməsi olubdur. Daha sonra Nazirlik Xəzər dənizində də monitoring apar və monitoring nəticəsində də müəyyən olunub ki, əsasən çimərlik zonasında dəniz suyunun keyfiyyətində yaxşılaşdırılma gedib, yəni dəniz suyunun keyfiyyəti daha yaxşı olub. Belə, hələ ki bizdən bu qədər, indi qarşıdakı saatlarda ətraflı məlumat verəcəyik. Təşəkkür edirəm İslam, ətraflı məlumat üçün. Hörmətli tamaşaçılar, bu saatın sonuncu xəbəri idi. Görüşmək ümidi ilə, salamat qalın.